Hörmətli izləyicilər, bura Tovuz rayonunun Düzgürtü kəndində. Buraya yaşayan vətəndaşlar etiraz edirlər. Hansı ki, Tovuz rayon məhkəməsinin qərarı ilə uzun bağlarının görülüb başqa şəxsə təhvil verilməsi haqqında məlumatlar var. Bundan da bağlı yerli cəmiyyət şikayət edir, etirazlarını bildirirlər. Bundan bağlı vətəndaşlar Siz özünüzü təqdim elə. Mən Məhərrəmov Hüseyin Musaoğlu 1998-ci ildə devlət axtından 77 sot mana torpaq verilib. Və mən bugünkü günə qədər o torpaqdan istifadə edirəm, bağ salmışam. Tovuz rayon məhkəməsinin hakimi Zahir Hümbətov qərar çıxardı ki, həmin mənim bir hissəm bağım qırılmalıdır, kiməsə təhvil verilməlidir. Həmin o bir hissəni də bizdə Xasiyev Nəsif bələdiyyə işçisi 2006-cı ildə 6000 manat verib Qurbanova Gülçin Bəxtiyar qızına satıb o yeri. İndi də iddia eləyirlər ki, o yer qanunudur, siz o yerdən çıxmalısınız və bağınızı qırmalısınız. Mən nəyə görə öz bağımı neçə illik əziyyət çəkmişəm, öz bağımı qırmalıyam, nə əsasa? Burada bir şey aydınlaşdıraq. Əgər bu torpaq sahəsi 99-cu ildə sizə pay torpağı kimi verilibsə, koordinatlarla, yəqin ki, bu üstə düşməyən torpaq sahələri nə cür başqa adama verə bilərlər? Mən elə onu xahiş eləyirəm bütün aidiyyəti orqanlardan, cənab prezidentdən, bizim baş prokuror Kamran Əliyevdən, Milli Məclisdən bu işi köməkliyilə eləsinlər bizə, bizim bağımız qırılmasın. Mən xahiş eləyirəm dönə-dönə ki, bu qanunsuz işlər yerinə yetirilməsin və bizim bağımız öz yerində qalsın. Düz Qırxılı Bələdiyyəsi 2006-cı ildə o qadına 5 sot torpaq sahəsi arifdir. O torpaq sahəsi harada yerləşir? O torpaq sahəsi olar 2016-cı ildə dedilər ki, bax, bizim bu artizanın yanındadır bizim o 5 sot yer. Bax, bu artizan... Deməli, bu artizandır. Bəli, bax. Deməli, bu artizanın arxasında yerləşən boş torpaq sahəsi 5 sotdur. Həmin qadına verilibdir. Elə döyəmi? O 5 sot, bax, burada bu artizanın yanındadır. İndi də gəlib 2023-cü ildə deyirlər ki, yox, o torpaq oradadır. Mənim qonşumla mənim aramdadır. Nə tər ola bilər ki, onlar 16-cı ildə deyir, bizim torpaq buradadır. İndi də gəlib deyir ki, yox, bu iki aradadır. Aydındır. Siz özünüzü təqdim elə. Mən İbrahimov Salih Paşaoğlu, Tovuz rayonu Düz Qırxılı kəndində yaşayıram. Mənim hökumət prezident verilən torpağım 1998-ci ilə torpaq verilib dokumentinlə. Ondan sonra 2015-ci ildə gəliblər ki, mənim burada torpağım var. Qəzənfərin oğlu Bəxtiyar. Gəlib ki, mənim burada torpağım var. O da ki, qanunsuzdur. Deyir, 6000 manat pul verib, dokument düzəltdirmişəm. Nəsib məlimə. Pul verib, 6000 manat pul verib, dokument düzəltdirmişəm. Mənim dokumentimə qol çək. Mən nə qədər elədi, qol çəkmədim. Getdi, sonra dedi, bir də gəlməyəcəm buraya. Oğlum elə bil, maşını oğlum divara vurub. Gəlməyəcəm. Gəlmədi, bir neçə ildən sonra bir də gəldi ki, mənim burada torpağım var. Məhkəmə qərarına gəldi. Məhkəmə qərarına. Zahir Hümbətov deyir ki, prezidentin verdiyi bu 4 vərəqli torpaq kağızı lazımsızdır, mənim etibarsızdır, mənim verdiyim kağız ondan üstündür. Nəyə görə bu prezident verdiyi kağız etibarsız sayılır? Ha vaxtdan bəri etibarsız sayılır? Bu qədər. İndi həmin torpaq sahəsini görsədək. Budur. Deməli, məhkəmə qərarı ilə görsənir ki, bax, bu üzüm bağları bu məftillərlə hasar alınıbdır. Tikənli məftillər çəkilibdir, turbalar basırılıbdır. İndi Tovuz rayon məhkəməsinin hakimi Zahir Hümbətov israrla İcra və Probasiya Şöbəsinin məmurlarına göstəriş verir ki, bu torpaq sahəsi tez bir zamanda boşaldılıb və iddiaçı xanıma təhvil verilməlidir. Siz bu haqda nə deyirsiniz? Mən İbrahimov Salih Paşaoğlu. Mənim qardaşım oğlu, böyük qardaşımın oğlu İbrahimov Murad şəhid olub. 44 günlük müharibədə
şehit olub. Allah bütün şehitlerimizə rəhmət eləsin. Qardaşımın biri Cahamad 2 il müharibədə vuruşanda 6 il 92-də müharibədə vuruşub. Qardaşımın biri veteran. Biz şehit ailəsi ola, biz veteran ola, bizim torpağımızı qanunsuz əlimizdən almaq istəyirlər. Nəsim müəllim satıb torpağı, 6000 manat pul verib. Bax, bu da mənim qardaşım İbrahimov Valey Paşaoğlu. Buyurun, siz özünüzü təqdim edin. Şehid ailəsidir. Mən İbrahimov Valey Paşaoğlu, qardaşım Salih, Salihin torpağını qanunsuz adından əlindən almaq istəyirlər. Əzim bağını qırmaq istəyirlər, başqa adamlara obyekt yer olaraq satmaq istəyirlər. İndi hər nə eləmək istəyirlər, onu özləri bilər, amma qanunsuzdur bu. Mən xahiş edirəm Cənab Ali Başkomandan İlham Əliyevdən, Əqliyyət Nazirliyindən, xahiş edirəm bu işi dəqiq baxsınlar. Siz son sözünü nə deyə bilərsiniz? Ayın 18-də, fevralın 18-də, 23-cü ildə Provasiya şöbəsindən gəldilər ki, siz təcili yeri boşaltmalısınız. Mən də o barədə ərzə vermişəm Toz rayon məhkəməsinə ki, o bərpa eləsinlər o müddəti. Mən apellyasiya məhkəməsinə... Siz müddəti ötürübsünüz. Sizə mən indi belə başa düşdüm ki, ayın 18-ci günü İcra Proba Şöbəsinin məmurları gəlib bura. Ölçüyəndə sizin onda, torpaq sahəsinə düşdüyü sizə aydın olubdu. Bəli, biz onda bilmişik ki, bizim torpaq sahəsinə düşür. Həmin torpaq yer, bəli. Onunla da bağlı Toz rayon məhkəməsinə apellyasiya şikayət verirsiniz. Apellyasiya şikayəti və iddianın müddətin bərpası üçün ərzə verirsiniz. Bəli, bəli. İndi bəs, o cavabını gözləyirik. Nə vaxt ərzə verirsiniz? Ayın 24-dü. 24-də ərzə verirsiniz Toz rayon məhkəməsinə. Zahir Hümmətova. Bəli, bəli, bəli. Araşdırmamızın nəticəsində məlum oldu ki, hal-hazırda durduğumuz yer Bakı-Qazax avtomobil yolunun kənarıdır. Həmin torpaq sahəsi, yəni Qurbanova Gülçin Bəxtiyar qızının adına ayrılmış 500 torpaq sahəsi, bu Arslan quyusunun arxa tərəfindədir, yəni biz getdiyimiz istiqamətdədir. Qurbanova Gülçin Bəxtiyar qızının adına verilmiş çıxarışda ikinci nəzərdə tutulub həmin torpaq sahəsi. Bunlar da burada, həmin bu Arslan quyusunun arxasında hər hansı bir obyekt dikərsə, ora giriş-çıxış məhdudlaşdırılıbdır, yəni bu Arslan quyusunun arxasındadır. Və ancaq həmin 500 torpaq sahəsinə buradan getmək mümkündür. Yəni, əgər hər hansı bir obyekt tikilərsə, bura yol yoxdur. Yəni, həmin torpaq sahəsinin uzunu 40 metr, eyni isə 12 metrdir. Siz özünüz də şahid olursunuz ki, burada əgər bu 12 metr enində, 40 metr uzununda torpaq sahəsində hər hansı bir obyekt tikilərsə, bura giriş-çıxış məhdudlaşdırılır. Onun üçün də onlar Toz rayon məhkəməsinin əli ilə həmin bu torpaq sahəsində, hal-hazırda onlar faktiki olaraq torpaq sahəsində 15-20 metr sürüşməklə gördüyünüz o üzüm bağlarında yerini dəyişərək bura gətirmişlər. Yəni sürüşməklə bu iki vətəndaşımızın torpaq sahəsinə qətnamə alaraq bunların üzüm bağlarının qırılmasına və burada tikinti tikilməsinə şərait yaradırlar. Hörmətli izləyicilər, siz də şahid olursunuz ki, burada haqsızlıq var. Toz rayon məhkəməsi haqsız qərar qəbul edib, qərəzli qərar qəbul edibdir. Araşdırılmayıb, ekspertiza təyin olunmayıb. Halbuki 1999-cu ildə bu vətəndaşlara verilən torpaq sahəsi koordinatlarla verilibdir. Bugün həmin koordinatların üstündən, üstə düşmək şərtindən
digər vətəndaşa 2006-cı ildə satılmış torpaq sahəsi üstə düşür və sürüşməklə indi hal-hazırda bu vətəndaşlara təhlif olunur ki, torpağı boşlasınlar. Bu yoldaşlar da əziyyət çəkiblər uzun müddətdir, üzüm bağı salıblar, ailəsini bu üzüm bağı ilə dolandırırlar. Buna görə də üzüm bağlarının qırılmasını istəmirlər. Bununla da bağlı aidiyyəti qurumlara, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə, Ədliyyə Nazirliyinə, Ali Məhkəmənin sədri Ramiz müəllimə xahiş edirlər. Bu məsələnin dərindən araşdırılsın və haqsız olan qərar ləğv olunsun. Bununla da bağlı vətəndaşlar etirazlarını bildirdilər. Biz də bunu lentə aldıq. Aidiyyəti qurumlara çatdırmaq üçün bu vətəndaşlara söz veririk, ictimailəşdirəcəyik. Yəqin ki, aidiyyəti qurumlar bu haqda tədbir görərlər. Çox sağ olun, təşəkkürlər.